Buyururlar, insan gerek özünə nəzarət eləsin. Müraqibət deyirlər əxlaqda adına. Müraqibət. Eşitməmişsiz adında deyim. Ve o vaxt söz əxlaq kitablarına bir bölüm kimi ayırıblar. Müraqibət. Özü nəzarətdə saxlamaq. Rəqib kəlməsindəndir. Rəqib kəlməsi Quranda keçib. Deyir, səni izləyən mələk var. Adı rəqib. Rəqib yəni izləyən. Özvə deyir, müraqib ol. Özü izlə. Özün iki ol, özü izlə. Özü nəzarətdə saxladı. Kənara qoyma özü. Diqqətlə özüə bax. Bunun hardan çıxarış eləmişəm, bir çıxarışıma baxın. Bir dua Meyraç hədisində deyir, bir qabağı da var bu hədisin. Amma deyərdim ki, bu hədisin mühüm hissəsi buradır və məhəbbət də buradan hasıl olur. Buyurur, yuraqibuni billeyli və nəhar ində kulli seyyətin və məsiyyə. Özü nəzarda saxlayır, günahlarda, xətalarda, qoymur günah eləsin, qoymur xəta eləsin, dilini qoruyur, gözünü qoruyur. Telefonu aldı, əlinə bir dayanır. Nəsə çıxdı qabağına, olmaz, baxmır. Lazımsız söhbətlər eləmir. Lazımsız mövzular haqqında maraqlanmır. Nəzarət, konkret. İzləyirdi özünü. Bu xüsusiyyət məhəbbət gətirir, hədis budur. Buyurur, sonda buyurur ki, bu insana mən öz məhəbbətimi verərəm. Öz məhəbbətimi verərəm, hədisin sonunda buyurur. Belə bir insanlara Allah buyurur, meyrazasını öz məhəbbətimi nəsib edərəm. Necə buyurur? Buyurur, əskəntu fi qəlbihi hubba. Öz məhəbbətimi qəlbinə daxil edərəm. Qəlb gələr onun qəlb. Məhəbbət gələr onun qəlbinə. Miraz ədəsində deyir. Yəni, xülasə desəm, müraqibətin məhsuludur məhəbbət. Özünüzə diqqət. Özünüzə diqqət edin. Belə aldatmayın özünüzü. O Peyğəmbərdə məşhur bir hədis var. Peyğəmbər bir səhabələrin dedi ki, səhabələrim gedin səhrada. Dedi, gedin biraz odun gətirin, yandıraq. Dedi, Peyğəmbər səhrada odun var. Odun yoxdur ki. Dedi, bir axtarın da yaxşı-yaxşı. Bəlkə tapdınız nəsə. Gördülər Peyğəmbər deyir, elə bir adam demir ki, getdilər hərəsi bir dənə yerdən çör-çöp gətirdi. Hərəsiyə bir dənə çöp. Yığdılar bir yerə, nə boyda oldu. Yığandan sonra nə boyda oldu, vurdub alışdırdılar. Mənasını dedi, bir mənası da buydu. Qəlbimiz səhradır, günahlar çör-çöplərdir. Hərəsi küncdə bucaqda qalıb. Ola bir dənə yığan lazımdır bir yerə ki, görsün tongallı yoxsa yox. Qalıb hərəsi bir küncdə bucaqda. Birinə bir dənə tərs-tərs baxmışsan, küncdə bucaqda qaldı. Qalıb orada. Nə bilim, filan kəsin haqqını yiyib. O da çör-çöp olmaz, biraz böyük bir şey, odun olar, nəsə olar. Hər halda amma yığılıb da, səhradır da bu qəlb. Yığılıb, bunları yığan lazımdır valla bir yerə. Yığıb bunları yandırmaq lazımdır. Tövbə ilə yandırmaq lazımdır bunları. Başa düşürsün, nə demək istəyirəm. Ona görə nəzarət lazımdır, nəzarət. Quran nə deyir? وَالْتَنْزُرْ نَفْسْ بِمَا قَدَّمَتْ لِغَدْ Bax ki, sabahı nə göndərsən? Sabahı nə göndərsən? Müqayyət ol. Ehtiyatda ol. Bir yerdə böyle فَلْيَنْزُرُ الْاِنْسَانِ اِلَى تَعَامِهِ Bax gör, nə yiyirsən? Hər nə gəldi, yemə. Yeməyə və fikir ver. Gözən hamısı nə de? Diqqətdir da bunlar. Nəzarətdir da bunlar. Bu diqqət və nəzarət məhəbbət gətirir. Əmirilum ominindən hədis deyim Yəmbəq ən yəkunəl rəcul Muhayminən alə nəfsihi Bəşərə yaraşan mıdır ki Öz üzərində hakim olsun Sən özvə hakim ol Muraqibən qəlbə Qəlbivə hakim ol Xanım qoyma qəlbivə Evli xanım qəlbinə Yad kişinin məhəbbəti daxil olsun Necə başlayar? Yazar, pozar, başlayar. Gözünü qorumaz, başlayar. Naməhrəmlə danışıqda həddi aşar, başlayar. Qoyma qəlbi və yad məhəbbət daxil olsun. Allahın qəzəbi var, hədisdə var. O xanım ki, həyat yoldaşı var, amma gözünü doldurub, baxır başqalarına. Allah deyir, bu qadına o qədər qəzəblənər. İştəddə qəzəbuq. Qəzəbi iştəddən Allahın.
Nəzarət elə. Olmaz ki, xanım. Ailəvi də bədbəxt edirsən. Özü də bədbəxt edirsən. Övladlarını da bədbəxt edirsən. Hə? Bəzi xanımlar qorusunlar özlərini. Allah'a cavab verəcək. Dünyada gəlir özü də belə bəlalar dünyaya qalıra bilsinlər. Allah çox aparmır ha. Allah bir həddə qədər səddardır qurban olduğum. Birinci başa salar, bu özü bir başa salmaydı, ayıltdı. Olmaz danışmaq. Olmaz da, yəni bilirsən o danışıq sənə aparacaq. İndi demirəm, bir nəsə mövzu olar, müəllim tələb olar, sual verər, bundan işim yoxdur, yəni bir işi olar, on baş bilirsən nə edirəm? Hansı istiqamətə gedərsən sən? Qəlbin çıxdı nəzarətindən. Bacarmıram. Çox da rahatdır deyir bəl, bacarmıram. Niyə bacarmırsan ki? Bacarmalısan. Allah qəlbi sənə verib, səni qəlbə verməyib. Hakimi sənsən, o deyil. Şeytan da min dənə də bəhanə gətirir orada, düzür, qoşur. Axı o sənə diqqət edəmədi, həyat yoldaşın, sənə vaxt ayırmadı. Neyniyim, başqa yol. Bunlar hamısı vəsvəsədir. Eşid və bil. Hamısı vəsvəsədir. Hamısı heylədir. Hamısı səni uçurum ucuna hazırlanıb. Hamısı səni bədbəxt eləmək istəyir. Allah da ki, səni əlindən tutmaq istəyir. Və çıxartmaq istəyir səni o bəladan. Ümid edirəm faydalı olar bu çıxış. Nəzarət elə. Kişilər üçün çox danışmışam. Belə yəni xanımlar deyir, niyə məhz bugün belə oldu? Kişilər nə qədər danışmışam. Elə bütün günü danışıram da. Səbirli adamlardır, mənə qulaq asırlar, sağ olsunlar. Neçə dəfə demişəm belə mövzuları. Muraqibən qəlbə, qəlbə nəzarət elə. Və xafizən lisanə, dilivə nəzarət elə, dilivə. Nədə bir söz deyərsən ki, olmaz. Bəzi günahlar var, adam eləyir, heç ağlında da gəlmir. Mən 2-3 gün bundan öncə məsum imamın bir dənə duası çıxdı qabağıma ki, bizə tövsiyə edir də, yəni oxuyun, üzrxahlıqdır insan haqqı haqqında. 6 dənə haqq var orada. Belə başlayır, deyib, belə üzrxahlıq elin Allahdan. Allahümə innə ətəzir iləyik. Allah səndən özür istəyirəm. Niyə? Bəşər nə olub? Min məzlumin zulimə bi hadrati fələ mənsurhu. Yanımda bir məzlumə əzdilər, mən əlim köməyə çatırdı, kömək eləmədim. Bir an bacarmadığımı bildim. Yani əzdilər deyə bəzi vaxtlar elə bir məzlum zülüm eləyər, biri qeybətini eləyər, o da bir zülümdür. Bu da qulaq astı. Keçmişəm üstündən ya Rabbil aləmin. Bağışla məni, üzr istəyirəm səndən. İki, sən Allah baxın bu duaya, nə gözəl duadır bu dua. Min mə'rufin ustiyə iləy fələm əşkuruhu. Allah səndən üzr istəyirəm, bəşər nəyə görə? O İnsanlar ki, mənə yaxşılıq elədi, təşəkkür eləmədim onlara. Keçdim, getdim. Bağışda məni buna görə. Bağışda bilməmişəm, təşəkkür mü eləyəməmişəm mən? Bu iki. Və min musiyin ətəzərə iləy fələm əzirhu. Allah bağışda məni, o məsələyə görə ki, biri gəldi məndən üzr istədi. Üzrün qəbul eləyə bilərdim, yol da var idi, mən qəbul eləmədim. Düşdüm nəyə? Tərsliyə. Bəzi səhvlər var, düzdür, bağışlanmaz, o keçdi. Amma normalda nə olar ki, bir fərdi məsələ olar, şəxsi məsələ, orada nə inəyə insan? Üzrü qəbul edir ya, şəxsi məsələdə üzrü qəbul edir. Yox, qəbul etmədi. Ailə münasibətlərində, bax, bu baş verə bilər, xanımla kişi arasında. Da bu sənə yol açır ki, sən bağışlayasan, da bu bəsdir də. Bəzi kişilər də görürsən, qutar da barış məsələ bitsin də, əgər o qədər da ciddidir, uşaqlıq eləmədi. Ondan davam edəcəm buyurur və min zifaqətin səaləni fələm usirhu. Allah bağışla məni nəyə görə? Birdən elə həqiqi fəqir gələrmiş mənim qapımı döyüb. O qədər yalancı fəqirlər gəlib aldadıb məni ki, indi həqiqi fəqir gəldi, kömək eləmədim ona. Ona görə səndən üzr istəyirəm. Allah bu yalancı fəqirləri də hidayət eləsin ki, yolları bağlayıblar da. Valla da. O qədər belə işlər görür bəziləri ki, adam bəzi vaxtlar qalır da, deyir, bu doğrudan gəlib yoxsa, yalandan gəlib, idişib qalıb. O bir nəfər alimin yanına gəlmişdi, niyə yanıma düşdü? Biri gəlmişdi, alimdən pul istəmişdi, fəqir idi. Bu da gördü, pulu yoxdur, heç nəyə yoxdur. Dedim, mənim heç nəyim yoxdur ki, sənə yolun deyim. Deyim, nə deyim?
Dil imkanım varsa səhər vaxtı getkinən o filan küçə var, orada imkanlılar keçir. Keç o küçədən, dayan, orada əlvaç istəyərsən. Gün ortada çalış, məscidin qapısında dayan, oradan çıxanda istəyərsən. Axşam da deyir, bazara get, bazardan çıxanda istəyərsən. O deyir, fəqir güldü. Siz niyə gülürsən? Deyir, al, qurban olduğum deyir, peşəni mənə verib, elmini sənə verib ki. Bəziləri peş eləyib. Bəziləri peş eləyib. Bak bu olmaz. Adam çətinliyə düşer. Ne olar ki? Gəlib kömək de istəyər. Ona kömək de eləyərlər. Ona mənim ixtiyarım da yoxdur. Onu yuxarıdan aşağı baxım. O bizim için değerlidir ve kıymetlidir. Ama peşə eləyən. Olmaz ki böyle. Sən bilirsən ki, sənin bu peşə etdiyin və görə nə qədər həqiqi xəstələr dünyasını değişib kömək olunmayıb olara. İnanmayıblar. Bəraət qazandırmıram bu tərəfə ya. Bəzər elə dünyasını değişir. Deyiblər, bəlkə bu daldadır. Sən ne cevap verirsin Allah'a? Qorxmursan Allah'tan. Allah'a cevap verirsin.